Çox dahi bir insanlardan birinin belə bir sözü var. Mən əminəm ki, bu sözü siz eşitmisiniz. Deyir ki, eyni şeyi eyni cürə etdiyiniz zaman fərqli nəticələr gözləmək yumşaq desək ağılsızlıqdır. Başqa sözlə desək, əgər insanlar, yəni biz işdə, biznesdə, həyatımızda eyni cürə addımlar atırıqsa, deməli bizim nəticələrimiz də elə eyni cür olacaqdır. Ən yaxşı halda bizim hardasa bəxtimiz gətirə bilər, ancaq inanın mənə ki, bu bəxt gətirmə anlayışı da qısa müddətli olacaqdır, uzun müddətli dövrdə yenə gələcəkdir, olacaq köhnə hamam, köhnə tas. Həyatımızda, biznesimizdə hansı da bir inqilabi dəyişikliklər və yaxud hiss edilə biləcək uzun müddətli dəyişikliklər, nəticələr əldə etmək istəyiriksə, biz mütləq qaydada gördüyümüz işlərə yenidən baxmalıyıq. Biz gördüyümüz işləri o 2000-ci ilin biznes ədəbiyyatlarında belə bir termin var da, re-engineering. Biz öz işlərimizə yenidən mühəndislik etməliyik, yenidən mühəndis etməliyik. Biz yenidən re-engineeringlə hansısa bir addım atmalıyıq. Burada söhbət ondan gedir ki, əgər biz düşünürüksə ki, qoy vəziyyət düzəlsin, yaxşı olacaq. Mən hər şeyi düzgün eləyirəm, amma biraz vəziyyət pisdir. Vəziyyət düzələndə məndə hər şey əla olacaq. Bu tip ifadələr tamamilə səhvdir və bizi səhv yola aparır. Ümumiyyətlə vəziyyət, mən sizə bir dənə şad xəbər verim. Vəziyyət heç vaxt düzəlməyəcək. Ümumiyyətlə, ildən ilə vəziyyət düzəlmə anlayışı ümumiyyətlə olmur. Vəziyyəti düzəldəcək insanlar olur. Başqa sözlə desək, kiminsə vəziyyəti düzələcək, kiminsə vəziyyəti düzəlməyəcək. Çünki dünya dəyişir, çünki dünyada yeniliklər baş verir və təbii olaraq bizim müştərilərimiz, bizə pul verən insanlar da dəyişirlər. Və əslində vəziyyət dəyişmir, sadəcə olaraq insanların beyni dəyişir. Bu günlərim hansısa bir, məsələn, realtorin durub deməsi ki, bilirsiniz nə var? Böhran o qədər pisdir ki, insanlar ev almır. Əslində bu kobud səhvdir. Böhranın burada heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq realtor biznesi onlayna gedir və s. və s. və s. Dolayı yolla heç bir şəkildə bazarda baş verən yeniliklər mənfiyə doğru olmur. Sadəcə olaraq bazar konyunkturunu dəyişir. Məsələn, insanlar daha əvvəl ucuz mal alırdısa, bugün bahalı mal alır və ya əksinə. Daha əvvəl filan yerə maşınla gedirdisə, bugün velosipedlə gedir. Daha əvvəl hər şeyi ASTV-dən, Leader-dən, Aynes-dən, rəhmətli Aynes-dən, Space-dən, nə bilim, başqasından baxırsa, bugün YouTube-dən baxır, YouTube-dan baxır, adını nə qoysa elə qoyağında. Dolayı yolla heç nə dəyişmir. Və rəhmətlik Maslow'un dediyi insan ehtiyacları, ehtiyaclar piramidası, ehtiyaclar üç bucağı heç bir formada yeni bir obraz almır da, o elə köhnə formada olur və sadəcə olaraq onun obyekti dəyişir, onun bazası dəyişir, ancaq insanların ehtiyacı daimi qalır. Əgər dünənlərim insanlar informasiyanı hansısa bir xalq qazetindən alırdısa, daha əvvəl bu kommunist idisə və yaxud bu Komsomolski nə bilim nə idisə, bu günlərim o məlumatın alınma nöqtəsi artıq internetdir. Ancaq bu o demək deyil də, həmən insana informasiya lazım deyil. Və ya daha əvvəl insanlar yeməklərini daha çox evdə yeyirlərdirsə, bugün ola bilər ki, o yeməklər restoranda yeyiləcək və yaxud əvvəllər restoranda yeyirlərdirsə, bugünlərim insanlar restorandan yox, supermarketlərdən hazıra yaxın yeməklər alacaqlar və s. və s. Dolayı yolla insanın ehtiyacları dəyişir və biz, biznes adamları, bu ehtiyaclara uyğun öz təkliflərimizi dəyişməliyik. Biz əmin olmalıyıq ki, eyni şeyi köhnə cürə etsək, daha pis nəticələr əldə edəcəyik və biz daim deyəcəyik ki, vəziyyət pisdir. Biz daim deyəcəyik ki, insanlar o insanlar deyil və s. və s. Əlbəttə, müştəri o müştəri deyil və dolayı yolla bu da o deməkdir ki, yeni biznes qurma imkanları köhnə işləyən insanlarla müqayisədə artıq daha çoxdur. Yəni, bu günlərin yeni məhsul bazara təqdim etmək əvvəlki dövrlə müqayisədə daha asandır. Çünki insan ehtiyacları o qədər tez yenilənir ki, o ehtiyaclara biznes eyni güclə cavab verə bilmir. Müasir biznesin ən böyük dərdi ondan ibarətdir ki, böyük şirkətlərin, böyük korporasiyaların ən böyük dərdi ondan ibarətdir ki, onlar öz daxili mühitlərini, yəni özlərini, şirkətlərini, bizneslərini xarici mühitə, yəni insanlara, istehlakçılara uyğun olaraq uyğun sürətdə dəyişə bilmirlər. Dolayı yolla hər şey əslində dəyişir və bu əslində yaxşıdır.
mən hamınıza uğurlar arzulayıram. Mən arzu edirəm ki, bizim Azərbaycanda bizneslər xarici mühitdə baş verən dəyişikliklərdən daha tez dəyişəcək və yenə də necə çıxışımın söhbətimizin əvvəlində belə bir aforizmlə mən dedim ki, eyni şeyi eyni cürə edib fərqli nəticə gözləmək ağılsızlıqdır. Eləcə də çıxışımın sonunda, bloqun sonunda belə bir dənə aforizm sizə deyirəm ki, gələcəyi proqnozlaşdırmağın, gələcəyi təxmin etməyin ən yaxşı yolu bilirsiniz də nədir? Gələcəyi yaratmaqdır. Mən hamınıza özünüzün üçün müsbət və xoş gələcək yaratmağınızı arzu edirəm. Çox sağ olun, sizinlə söhbət eləmək çox xoşdur. Mənə boş-boş baxmayın, durun öz gələcəyinizi yaradın. Uğurlar.